Bəh. Budur bax. Narazın ət satışı budur bax. Çıx yaşıl düzə, qonaq gəl bizə. Çıx yaşıl düzə, qonaq gəl bizə. Aynar Asta, Aynar Asta. Hayda. Ətlər ikinci partiya gəldi depodan. Buyur qarşıla. Çox sağ ol. Çox sevindim. Səni verənə şükür. Ətlər o qədər gözəl satılır ki, ikinci partiya sifariş etməli oluram. Nə yaxşı vaxtında gəldi bu. Ətlərimiz gəldi. Nəzarətimdəsiz ha. Buyurun, diqqətliyəm. Baxıram. Qaydasındadır hər şey. Hər şey qaydasındadır. Problem yoxdur. Məsələn, boşalda bilərik. Kömək eləyin. Gəlin görüm. Ay salam Mənə verin. zəhmət olmasa ətin məsləhəti yerindən 5. 5 kilo sizə. Tamam. Sizə nə qədər? Salam, zəhmət olmasa 2 kilo ət verər istəməm. 2 kilo sənə. Salam axşamınız xeyir. 3 kilo ət verərəm. 3 kilo. Salam axşamınız xeyir. 2 kilo ət verərəm. 2 kilo ət. 2 o da mənə. 2 kilo da sizə verim. Yaxşı. Bir dəqiqə. Tələsməyin. Birdən-birə yenə də gəldiniz. Yenə pozuldu vitrin. İndi gör sənə nə ət verəcək də. Naraz dayın. Vitrinə bax, çiçək kimidir, çiçək. Salam. Salam. Ətlər təzədir. Salam ay qızım, əlbəttə təzədir. Bərdədən özüm gətirmişəm. Erkək dana və quzu ətləri sənin qulluğundadır. Nə qədər verim? Bəs keyfiyyəti necə? Keyfiyyətdə daya. Keyfiyyətə mən başımla cavab deyəm. Başımla cavab deyəm. Sən sənətlərini göstərin bir dəqiqə daya. Sən təhlükəli adamsan, ona görə hər şey sənətləndir. Bax, bu Bərdədə Baytar həkimin verdiyi sağlamlıq kağızı. Bu, kəsim məntəqəsinin keyfiyyət kağızı. Bu, deponun keyfiyyət kağızı. Bu da bu mağazanın ət qəbulunun kağızı. Hoş qaldı bu QR koda. Bu QR kodda ətlə bağlı bütün keyfiyyət prosesləri ətraflı şəkildə göstərilib. Əgər sənət sünət kifayət etmədsə, mən şəxsiyyət vəsiqəmi də göstərə bilərəm. Yox, ehtiyac yoxdur. Hamısı əla. Zəhmət olmasa 5 kilo dana antrikot verin. 5 kilo dana antrikot indi verin. Vitrini indi düzmüşəm. Mən onu versəm, bütün vitrinin pozulacaq ey qızım. Birazdan gələrsən ola. Ay qəssab dayı, vitrini indi düzəltmişəm nədir? Ətimi verin görüm, axşama yemək bişirəcəm. Yaxşı. Hazırdır. Ət nə ət? Çox sağ olun qəssab dayı. Sağ ol. Təşəkkür eləyirəm. Sağ ol qızım, sağ ol. Xoşbəxt ol. Vəssalam. Sən də bugündən oldun Naraz əminin müştərisi. Gəl görək Arazın ətlərinə.